Təzə doğulan quzular bir müddət sonra halsızlaşır və tələf olur. Ucar rayonunun Qəzyan kənd sakini Fikrət Cəllovun təsərrüfatında olan yeni doğulan quzular tələf olur. Bu isə bir neçə gündür ki, kütləvi hal alıb. Bu səbəbdən sahə baytar həkimlərinin məsləhəti ilə qoyunlara iynələr vurulub, lakin nəticə dəyişməyib. Körpə quzuların ölümü faktı var. Yəni bu barədə bir neçə ucar laboratoriyaya verilib, heç bir yəni bir nəticə görünməyibdir. Ancaq bu qırılıb belənsin, birinci il 147 baş itkimiz olub, keçən illərim 40 baş, bu illərim haradasa bunlar da salsaq bu 4 günün içində, 3 günün içində ölən heyvanlarda 68 baş heyvanımıza qırğın var. O dərmanı alıb gətirmişəm ucarın Ağcabədinin taxta körpü deyilən ərazisindən, aptekdən. Gəlib sahə həkimləri vırıbdı. Vırandan sonra belə kütləvi surətdə başlayıbdı qırğın. Yəni, hələ ki, ölən xırdabuynuzlulardır. Ucar rayon baytarlıq idarəsinin əməkdaşları həmin təsərrüfatda olan heyvanlara baxış keçiriblər. Heyvanların saxlanıldığı tövlə dezinfeksiya olunub. Baytarlıq idarəsinin rəisi Xaləddin Əskərov quzuların qidadan tələf olduğunun ehtimal edildiyini bildirib. Daha dəqiq səbəb laboratoriyanın cavabından sonra məlum olacaq. Təsərrüfatda uzun müddət çiğit yemin verilməsi, çiğidin tərkibində qostipol zəhəri vardır. Və ona görə də o heyvanda uzunsov beyni zədələyir. Ona görə də həmin xəstə heyv quzularda həmin əlamətlər, xəstəliyin əlamətləri müşahidə olunur. Buna görə də biz heyvan sahibinə deməli lazımi məsləhətləri verdik. Təsərrüfat sahiblərinə örüş otlaq sahəsini dəyişmək və heyvanlara tərkibi daha zəngin olan yemlərin verilməsi tövsiyə edilib.